Rəhmətli atamın bir sözü vardı. Dəyməsən dəymir ilana bala. Bu dünya çoxunu yedi qutardı, özümü körrama cavana bala. Namərdin çörəyin salış yemə ki, sonra vicdanına nəsə demə ki, ruzi qazanmadın cəhənnəmə ki, dostanı şörmətin qazana bala. Bu dünya şahları çəkib qol edib, cəsədin ya balıq, ya da quş didib. Bir də ayılırsan, ömür gün gedib, düşmənə çevrilib zamana bala. Tülkiyə dost deyən tülküdür o da, şikşiliklə salınar ya da. Yem olma tülkiyə çaxqalazada, alanda şiri al nişana bala. Bu fələk elə bil tək məni görüb, bu fələk elə bil tək məni görüb, olmazın qəmini bəxtimə hörüb. Neçə il bu dünya yuxuya verib, bir nəfər deməyib, oyan abala. Söz var ki, əbədi qulaqda qalar, məhsərin yaxşısın deyib atalar. Məhsidin qapısı açıq da olar, soxma sən özünü piyan abala. Özündən aslıdır insan olmağın, nə xeyri sonradan peşman olmağın. Körün arxasında karvan olmağın sonu uçurumdur. Dayan abala, kör yəni Allahı görmədən durub, neçə həqiqətin boynunu vurub, neynirsən uzadıb başını yorub, yalan da desələr, inan abala. Gün gələr sən də bu yaşa çatarsan, sözümü daima yadda tutarsan, harda hesablamamış addım atarsan, orada eləyərsən ziyana bala, özümü körrama.